Hava şəraiti kəskin dəyişəcək. Belə ki, ölkə ərazisində temperatur 5-10 dərəcə enəcək. Akşam saatlerinden başlayarak evvelce Respublikanın qərb ve şimal rayonlarında siklonla bağlı olan soyuq atmosfer cəbhəsinin keçməsi nəticəsində hava şəraitinin dəyişiləcəyi gözlənilir. Belə ki, Respublikanın rayonlarında artık ayın 19-unda bu proses bütün ölkəni əhatə edəcək, havanın yağıntılı keçəcəyi, yağıntıların əsasən qar şəklində olacağı gözlənilir. Respublikanın bəzi rayonlarında qarın intensiv olacağı ehtimal olunur. Bu proses şimal-qərb küləyinin rayonlarda ara bir 23-28 metr saniyədək güclənəcəyi proqnozlaşdırılır və əsas güclü küləy gözlənilir Kürvadisi rayonlarında. Havanın temperaturu ötən günlərlə müqayisədə 10 dərəcəyə kimi aşağı inəcək. Bu proses devam edəcək ayın 21-i gündüz saatlerine dək. Paytaxt Bakıda isə yanvarın 19-u akşam saatlerinden itibaren yağış yağacaq, daha sonra isə yağışın sulu qara keçməsi gözlənilir. Hətta Abşeron yarımadasının bəzi ərazilərində artık ayın 20-si və 21-ində gecə və səhər saatlarında qar yağması istisna olunmur. Havanın temperaturu ötən günlərlə müqayisədə paytaxtda 5-8 dərəcə aşağı inəcək, paytaxtda da güclü şimal-qərb küləyi gözlənilir və Abşeron yarımadasının, yəni Bakı şəhərinin xüsusən çox fərqli bir reliefi var. Ona görə sahilə yaxın olan ərazilərdə bizim sakinlərimiz əsasən yağışın sulu qara keçməsini müşahidə edəcəklər. Lakin bəzi ərazilərdə, hündürlüklərdə yerləşən ərazilərdə sulu qar və qar şəklində deməli, yağıntılar gözlənilir. Qeyd edək ki, Bakıda havanın temperaturu 0 dərəcəyə dək inəcək. Ona görə də yanvarın 21-dən 22-sinə keçən gecə şəhər ətrafı ərazilərdə yolların buz bağlama ehtimalı var.